Məktəblərlə bağlı tez-tez qalmaqallar baş verir, səs yazıları yayılır. Belə neqativ hallara görə direktorlar cəzalandırılır, işdən çıxarılır. Elə son günlər bir neçə direktor da işdən çıxarılıb. Onların əksəriyyəti qadın olub. Həmin direktorlar işdən çıxarılandan sonra belə fikirlər yayılıb ki, direktorların kişi olması vəziyyəti dəyişə bilər. Doğrudan da mı problem qadınların direktor olmasındadır? Məsələ ilə bağlı News 24 Aza açıqlama verən təhsil eksperti Ramin Nurəliyevin sözlərinə görə təhsil müəssisəsinin idarə olunması rəhbərlikdən asılıdır. Əgər təhsil müəssisəsinin rəhbəri qayda-qanunlara uyğun olaraq nizam-intizam qaydaları ilə və ona verilən vəzifə səlahiyyətləri ilə idarə eləyərsə, mən hesab edirəm ki, ciddi nöqsanlar, ciddi problemlər ortaya çıxmaz. Yəni burada əslində idarəçinin qadın və ya kişi olması vacib deyil. İdarəçinin ona verilən nizam-intizam qaydaları ilə və yaxud da ki, təhsil müəssisəsinin nizamnaməsinə uyğun olaraq idarə olunması əsasdır. Və biz həqiqətən də son zamanlarda olan hadisələri də diqqətə alaraq müşahidə edirik ki, məktəb direktorlarının bir çoxunun nizamnamədən kənar çıxdığını və məktəb idarə olunmasını düzgün həyata keçirmədiyinin şahidi oluruq. Və əksər məktəb direktorlarının da həqiqətən də öz hüquq və vəzifələrini bilmədiyinin şahidi oluruq. Əgər məktəb direktoru qadın və ya kişi olursa fərq etmir. Nizamnamədən kənara çıxmazsa, nizamnamə daxilində məktəb təhsil müəssisəsini idarə eləyərsə və ona verilən hüquq və vəzifələri düzgün yerinə yetirərsə, o zaman hesab edirəm ki, həmin təhsil müəssisəsində ciddi problem və ciddi nöqsan formalaşmış olmaz. Hamımız bilirik ki, hər hansı bir müəssisənin idarə olunması onun rəhbərindən çox asılıdır. Əgər rəhbər düzgün idarə edərsə, həmin təhsil müəssisəsinin nailiyyətləri də yüksəlmiş olar. Əgər rəhbər düzgün idarə etməzsə, həmin müəssisənin problemləri, ciddi nöqsanları ortaya çıxmış olar. Son zənglə bağlı səs yazısı yayılan məktəb direktoru haqqında da danışan ekspert bildirib ki, bir səs yazısına görə onun vəzifədən azad edilməsi heç də düzgün bir addım olmayıb. Hər hansı bir məktəb direktoru gördüyü fəaliyyətdə hər hansı bir nöqsan buraxa bilər və yaxud da buradakı o səs yazısı, yəni məktəbin bir tədbiri ilə bağlı idi, rüşvətxorluqla bağlı deyildi, özünə hər hansı bir qazanc mənbəyi kimi düşünüləcək bir səs forması deyildi. Son zənglə bağlı pul yığılımı ilə bağlı idi, əgər səhv eləmirəmsə. Yəni bu şəkildə həmin məktəb direktorunun əvvəlki fəaliyyətləri diqqətə alınmadan və yaxud da əvvəl verilən hər hansı bir töhmət, şiddətli töhmət, bunlar olmadan birbaşa bir səs yazısına görə vəzifəsindən kənarlaşdırılması məncə doğru bir yanaşma deyil.